Allah qəbul etsin. Hacı Həmidən düzdür, deyirəm, hacı, bizim ağsaqqalımızı ən vaxt haqqında salavası çəkəyəm, Allah'ın nəzirlə. Valla, mən iftihar edirəm ki, şəhid ataları ilə münasibətim var, dostluğum var, bu mənim üçün dilənə fəxirdir. Qazilərlə dostluğum var, bu mənim üçün dilənə fəxirdir. Allah ömürlərinə bərəkət versin. Təqvim ilə bu günləri 2021-ci ili biz arxada qoymuşuq, 2022-ci ilə keçirik. Deməli, bu Qarabağın fəthindən qabaq, o Hacı Arifin bir dənə şeiri var idi. Mən istəyirəm o şeiri oxuyam və şərhsiz oxuyam, şərhsiz. Gör, hansı illərdən gəldi, hansı illərə yetişdi. Bu şair Davatlı balası Yusuf. Kəndçi balası Yusuf. Bu mənim həqiqi şəxsiyyətim bu. Elə insanlar var ki, onların hüquqi şəxsiyyəti həqiqi şəxsiyyətinə qalib gəlir. Elə insanlar var ki, onların həqiqi şəxsiyyəti hüquqi şəxsiyyətinə qalib gəlir. Bu çox mühüm məsələdir. Elə insan var ki, hüquqi şəxs olaraq tanınır, qalib gəlir bu həqiqi şəxsiyyətinə. Amma ən ali kamil insanlar odur ki, onların həqiqi şəxsiyyəti qalib gəlir hüquqi şəxsiyyətinə. Gördüyü işə, gördüyü vəzifə qalib gəlir. Bu sözü deməkdə mənim məqsədim bundan ibarətdir ki, bir həqiqi məqam var, həmin o həqiqi məqam da şəhid məqamıdır. Şəhid məqamı bütün hüquqi məqamlara qalib gəlir. Bu həqiqi şəxsiyyətdir də, buna mən misal deyim. General şəhid olsun, sıravi əsgər şəhid olsun. Başdaşının üstündə yazılır, şəhid Polad Həşimov. Şəhid general, general Polad Həşimov, şəhid Polad Həşimov. İndi sıravi əsgər şəhid olsun. Yenə də yazılır, şəhid, məsələn, Elgir, Həsən, şəhid. Bu hamısı bir cür, yəni o birinci şəhid ki, məqam gəlir. Niyə? Çünki həqiqi məqam, hüquqi, həqiqi şəxsiyyət.
1906-cı, 7-ci illərdən tutmuş ta 38-ci ildə, 90-cı ildə gedən torpaqlarımızı bizim bu balalarımız aldı. Bizə elə böyük fəhm. Allah onların yeri cənnətə eləsin. Ancaq bir şey demək lazımdır ki, bu ölkəmizdə, vətənimizdə, cəmatımızdə elə eləsin ki, bunlar unudulmasın. Onlar unudulsa, nə qədərlər, ona görə biz yaşamayaq. Şubuddur, hər yerlər ki, nə gələk biz anımızda, canımızda, təmizə verəyəcəyik, Allah eləsin ki, elə bir şərəf yaranmasın bu qolarımızda. Allah elimizdə, qolarımızda, qəsərimizdə ölkəmizdə. Allah bizə müharibə edəcək, qalib olsun. Bu xalqda olsun, yüzyılın yedir, bu qəsirdir, onun yaşayır. Bu xalqı qalib elədilər. Qalib. Qalibliyi heç vaxt olur. Həmişə Nəfər deyərlər o namusu, qeyrəti uğruna. 124-ün Peyğəmbəri Allah Tanrı qismət eləmədi o. İmam Hüseynə qismət eləmədi ki, İmam Hüseyn olacaq. Torpağı da, namusu da, qeyrətimiz də qoruldu. Bizim də balalarımız var eləmişdir. 14 məsum və davamçılar da bu kişilər. Bunlar, elə demək lazım. Qan köynəyi qana, şəhidim balalayla. Bir də, batan köynəyi qana, Şəhidim bala vay vay Oğul saldım anani Yanan odlara gittim Zavallıqda mezara Başımda yara gittim Məni qoydun oğulsuz Əzizim hara gittim Batan köynəyi qana, şəhidim bala lay lay, əzizim bala lay lay, ümidim bala lay lay. Batan köynəyi qana, şəhidim bala lay lay, uzadandı. Batan köynəyi qana, şəhidim bala lay lay, fəda Eşkinə eşkin, həqiq divarə düşdün Elindən aralandın, gedib çöllərə düşdün Yaralı bədənünlə, susuz səngərə düşdün Batan köynəyi qana, şəhidim bala lay lay Əzizim bala lay lay, ümidim bala lay lay Batan köynəyi qana, şəhidim bala lay lay Bir də əzizim bala lay lay, ümidim bala lay lay Batan köynəyi qana, şəhidim bala lay lay Batan köynəyi qana, şəhidim bala lay lay Eşin rayın sinən üstə Yarım çox rəyər Tamamini rəvi oxuyor Vətən busa yeri yoxdur Hüseynim, vay Hüseynim, vay Allah Hüseynim, vay Hüseynim, vay Allah rəhmət etsin Cəmil Önvərə. Rəhmətli babam mənə 10 il bundan qabaq bir qara papaq vermişdi ki, nəsildən nəslədə.
Bəzən biz elə başa düşürük ki, bu papaq başı soğuqdan qorunmaq üçündür. Amma papağın mənası, papaq həm qeydiyyətdir, həm namusdur, hər şey. Mən o dəfələrlə başıma qoymaq istəyirdim, amma başım o götürmədi. Nə mənadır, torpağımız əyə altdaydı. Elə bildim ki, bəlkə bizə qınıyır. Mən bacım oğulda iştirak elədi. O yanvarda gələndə bu papağı qoydum, başıma gəldim, nədirsə. Dedim, bu 10 il ərzində, bu günləri bu papağı mən başıma ona görə qoya bildim ki, siz bu papağı bizim başımıza qoymağa məcbur elədiniz. Allah bunlara rəhmət eləsin. Bu gün... Ya şərəf nasim oyan, gözəl əbbasim oyan, şərəf nasim oyan, gözəl əbbasim oyan, şərəf nasim oyan, gözəl əbbasim oyan, oyan ey yâri vefadarim oyan, oyan ey yâri vefadarim oyan, məni tək qoyma eləm darim oyan, şərəf nasim oyan, gözəl əbbasim oyan, şərəf gözəl əbbasim oyan, yoluna xeymədə gözlər bağlanır, yoluna xeymədə gözlər bağlanır, sənə qurban ol. Ürəkində gizlin qalan sözlərə hər bir şəhidin valla ürəkində arzusu var idim, hər kəsin ürəkində sözü var idi, onlar da oğul toy görmək istəyir, onların da arzusu var idi bala toy görsün. Amma istəyirəm bir şəhidin anasının dilincən desəyəm, şəhid balayəm, sən izzətə çatıcayam. Vəli əfsus olan balam məni gözdən atıcam, sən ki balayəm, anasız yatmaz idin. Bala, mənsiz necə qəbrədə rahat yatım sən, ay bala, ağlayan başdan ağlar, kibricdən qaşdan ağlar. Vallah, bugünkü günlərdə həmi Zəhranın şəhadət günləridir, həmi iltəfil verilir. Amma o şəhid anaları gedəcək balalarının qəbrinin kənarına. Elə yana-yana deyər balam, ağlayan başdan ağlar, kibrikdən qaşdan ağlar. Ağlayan anana vallah durar o başdan yana-yana ağlayan deyər. Axı mənim cavan balam ölüm, cavan balam ölüm, əzizim. Bala lay lay, şəhidim, bala lay lay. Ey Hüseyin qurbanları, bizdən salam olsun sizə. Ey Hüseyin qurbanları, bizdən salam olsun sizə. Cəbhənin aslanları, bizdən salam olsun sizə. Ey Hüseyin qurbanları,
bizdən selam olsun sizə, Cəbi Həmid qurbanları. Bizdən selam olsun sizə, bizdən selam olsun. Sinə vurancam, merhaba eylikdən, riyyət libası soymadız. Canidən qaydaz veri, canənidən siz doymadınız. İmtihanlardan evi, üst sənceri boş qoymadınız. Bağladınız heyvanları, bizdən selam olsun sizə. Ey Hüseyin qurbanları, bizdən selam olsun sizə.